Sağ dostlar, Xadalan şəhərində əsas yola yaxın 2 otaqlı ev satılır. Buramızın qonaq otağı. Qonaq otağının baş tərəfində yerləşir mətbəx. Evimizin qiyməti 38.500 manatdır. Realca endirim nəzərdə tutulub. Əlavə nə sualınız olsa əlaqə saxlayın, gəlin baxın. Qeyd edim ki, evimizin həyəti yoxdur. Birbaşa küçədən, yəni evə girirsən, küçəyə açılır qapısı. 2 otaqdan ibarətdir, yeni təmir olunub, təmirdən sonra da yaşayış olmayıb. 38.500 manatdır, real alıcıya endirim nəzərdə tutulub. Sağ olun.